Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'nin meşhur aktörü Mətin Yıldız səhhəti ilə bağlı yaşadığı problemi ilə pərəstişkarlarını qorxudub. Lentaz xarici mətbuata istinadən xəbər verir ki, aktör cümə günü səhər saatlarında evində infarkt keçirib. Aktörü xəstəxanaya həyat yoldaşı Ceylan Yılmaz gətirib. 2 gündür xəstəxanada olan Mətin Yıldız dünən günorta saatlarında xəstəxanadan buraxılıb.